Koca ağır işi. Burada ağırdı pristup nümir olduğuna göre. Sənə mən danışmıram kürdəmir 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 olduğuna göre. Pərviz aləmdə bilir ki, gözü toxdu aslanın. Bu kürdəmirdə pərəst işarı çoxdu aslanın. Bu məsəl var, dişisi erşeği yoxdu aslanın. Şirələ şir dili boy yerdə şir olduğuna görə. Şirələ şir dili boy yerdə şir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Pərvizin gözləri ağlamaz, bu cür nə dolmaz. Elə meyxanə deyər çöhrəsi heç vaxt solmaz. Qaldı ki dağlıya bundan heç vaxt şir olmaz. Belə ancaq bəyənilsin fikir olduğuna görə. Belə ancaq bəyənilsin fikir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Buna bir xaz verirəm müntəzir olsun əmirə. Belə bir qalfiya var, daş düş olubudur dəmirə. Hər tərəfdən bu qonaqlar axşır kürdəmirə. Çoxdur zəvvavri kəramətli pir olduğuna görə. Çoxdur zəvvavri kəramətli pir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Sən elə bilməyinə xəstələrin dərmanısın. Rəşadın vurduğu bu udarların ünvanısın. Mənə xilidar deyir meyxananın sultanısın. Yanımda gündə vəzirlə vəkil olduğuna görə. Yanımda gündə vəkillə vəzir olduğuna görə. Sənə mən deyməyirəm kürdəmir olduğuna görə. Pərvizim bilirsən ki nədür biliqlə savadı. Mənə ver vaprosu atvet sənə gəlsün naxadı. İnşallah sağ salamat aparım mən Rəşadı. Bibi heybətdə açıyam nəzir olduğuna görə. Bibi heybətdə açıyam nəzir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Bu müşayiətçidirsə əlinə verin saksafonu. İşverənlər kimi ziblərinə qoyur diktafonu. Tapşırın Pərvizə qoysun qırağa mikrofonu. Sona bülbülləri oxsun qədir olduğuna görə. Sona bülbülləri oxsun qədir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Pərviz səni çaşdıran fəhdəri var kürdəmirin. Rəşadda şirin şirin bəhdəri var kürdəmirin. Bəlkə sayson yüzə zəngəhdəri var kürdəmirin. Onları ayırmıram hamı bir olduğuna görə. Onları ayırmıram hamı bir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Sən ay Rəşad bratım gördün nə cür çaşdı brat. Sona bülbülləri oxuyub belə etdi zarafat. Ay kişi Qədir ölüb ruhuna göndər salavat. Belə vacib də deyil ki zikr olduğuna görə. Belə vacib də deyil ki zikr olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Mən bunun partdadaram təpəsini qarpızdır bu. Qızardmışam bu saat yanımda çızbızdır bu. Qaldı bizim Rəşada calcibədar qızdır bu. Bunu bir köpoğlu almaz küfür olduğuna görə. Bunu bir köpoğlu almaz küfür olduğuna görə. Sözü və bəlkə ləzət dad verələr vermədilər. Dedim ki bunlara ağıl zad verələr vermədilər. Ay Vüqar sənə qaqaşım ad verələr vermədilər. İstədilər Vüqar sənə ad verələr vermədilər. Hərbi xidmətdə o vaxtı gizir olduğuna görə. Hərbi xidmətdə o vaxtı gizir olduğuna görə. Meyxana meydanına sözlə salmışam izimə. Növbəmə girməkinə qoy cinan deyim sözümə. Niyə bir-birinə qatmışam Vüqarı Pərvizimə. Xəmirə duroj qatarlar xəmir olduğuna
görə Xəmirlə duroş qatarlar xəmir olduğuna görə Sən elə bilmirəm çürdəmir olduğuna görə Sən elə bilməginəm mürgüləyib mən yataram Sən elə zənn eləmə bu meydanda mən bataram Ay dağlı balası sənə mən elə bir şey qataram Qırla qırla qalmışam mən efir olduğuna görə Qırla qırla qalmışam mən efir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna sən görə Sən elə bilməginən dizimi sökərdim bu gecə Və fikirləşmə ki göz yaşımı tökərdim bu gecə Kürdəmirdə səni ay dağlı sökərdim bu gecə Deymirəm xətri və hörmət xətir olduğuna görə Deymirəm xətri və hörmət xətir olduğuna görə Kur'an kimi kafiye kurmayıp bunlar Reşad'ın yanında çok boş boş oturmayıp bunlar Reşad'ın sözünü kulak ardına vurmayıp bunlar Sıraz kabul edibler emir olduğuna göre Sıraz kabul edibler emir olduğuna göre Sana ben deymirəm çürdəmir olduğuna göre Elə meyxane deyim maraq qoy maraq ardına Bunların diyansın qoy bu xarxa dayaq ardına Mən sənin sözlərimi vurmadım qulaq ardına Prosta eşitmədim səs səmir olduğuna görə Prosta eşitmədim səs səmir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna görə Yandırım mən bunları qüvvəmi közlə görsün Şairin fikrini söz avşıqı sözlə görsün Gözün o qüdrəti yoxdur, onu gözlə görsün. Allahın varlığı pünhandı sir olduğuna görə. Allahın varlığı pünhandı sir olduğuna görə. Sənə mən danışmıram kürdəmir olduğuna görə. Var mənim kürdəmirə xoş arzı xoş diləyim. Var mənim kürdəmirə xoş arzı ən xoş diləyim. Yaxşı meyxana gedir siz də mənim müştəriyim. Nə qədər torpaq alınmayıbsa gülməz ürəyim Analar körpə uşaqlar əsir olduğuna görə Analar körpə uşaqlar əsir olduğuna görə Sənə mən deymirəm kürdəmir olduğuna görə Başını divara vurar sırazı hirstənsə rəşad Hirstənəndə belə olmuram amma mənsə rəşad Vüqar bugün beş alıb qaldı sənə sənsə rəşad İmtihandan kəsilirsən kəsir olduğuna görə İmtihandan kəsilirsən kəsir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna görə Belə məzlumlar ümid cahi olub Həzrət Əli O gözəllik göyünün mahi olub Həzrət Əli Büsbütün şiyələrin şahi olub Həzrət Əli Haqqını qəsb eləyiblər fəqir olduğuna görə Haqqını qəsb eləyiblər fəqir olduğuna görə Sənə mən deymirəm kürdəmir olduğuna görə Çalışıb sözlüginlə basməginlə səs sorağa Səni bu rəşahdan ötürü xalq seçibdir qabağa Necə ki, teatrda hörmət edirlər afağa Atası mərhum aktyor Bəşir olduğuna görə Atası mərhum aktyor Bəşir olduğuna görə Sənə mən deymirəm kürdəmir olduğuna görə Vüqar bir kəlmə dedi, mən də varam mənaya Belə bax canım da qurban o Əli Mövlaya O ki qaldı ay vüqar Fatimeyi Zəhraya Gedə bilmirik müəmmə o qəbir olduğuna görə Gedə bilmirik müəmmə o qəbir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna görə Buna mən deymirəm bir sümüqdir, bir dəridir Kürdəmir əhli mənim, hər sözümə müştəridir Bu sənət idarədir, Rəşad oranın rəhbəridir Bəlkə boynumda otursun müdür olduğuna görə Bəlkə boynumda otursun müdür olduğuna görə Rəşadı bilən bilir ki, nəzir sənətkardı Sən elə bilməginən səhnədə yerimiz dardı Ay vüqar, boynuma da minməcə haqqım vardı Fəhlə öz rəhbərinə müntəzir olduğuna görə Fəhlə öz rəhbərinə müntəzir olduğuna görə Sənə mən deymirəm kürdəmir olduğuna görə Deyirəm
deyirəm birdən Rəşad neysə deyər eşitmərəm Gedərəm ziyan yolu heç yardan qeytmərəm Mən əgər ölsəm də Rəşadla şəriklik etmərəm Bir həsir bir də ki Məmməd nəsir olduğuna görə Bir əsir bir də ki Məmməd nəsir olduğuna görə Sənə mən danışmıram Kürdəmir olduğuna görə Gəl bura İskəndər əmr eləyir sənə Ay Polat, gəl bura İskəndər əmr eləyir sənə Üzərəm boynuvu, cəngavər əmr eləyir sənə Qaldı ki, fəhləliyə rəhbər əmr eləyir sənə İşi at köynəyüvün boynu kir olduğuna görə İşi at köynəyüvün boynu kir olduğuna görə Sənə mən danışmaram Kürdəmir olduğuna görə Elə bir kəlmə dedim məclisimiz gəldi dada Ay burad qoşulmuşu xoş arzıya xoş mırada Bunları xiridarlar çətin say tutar Rəşada 15 ildir xiridarsın kumir olduğuna görə 15 ildir xiridarsın kumir olduğuna görə Sənə mən danışmıram dəmir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna görə Vurar bu pervizi pəhləvan gedər dünyadan Vurar bu pervizi pəhləvan gedər dünyadan Vıraram sızar beyninə qan gedər dünyadan Elə vırram Rəşadı cavan gedər dünyadan Onu Pərviz Üyazəy mürdəşir olduğuna görə Onu Pərviz Üyazəy mürdəşir olduğuna görə Sənə mən danış... Deymirəm Kürdəmir olduğuna görə Aa, Əli rəhbərdi bizə, Peyğəmbər verdi qərar İndi bir az qulaq mənə, necə gör ayəyə də var La fəta illa Əli, la seyf Əli, la zülfüqar Mənası sığmır ona bir sətir olduğuna görə Mənası sığmaz ona bir sətir olduğuna görə Sənə mən danışmıram, kürdəm olduğuna mən görə Mən görəm ki, lazım dur cümle Ata, tərt özəymək maykası, həmçəsin tuanı Ay mübariz, aşındır vətənin qəhrəmanı Tillərdə güllə atan soxdu tir olduğuna görə görə Tillərdə güllə atan soxdu tir olduğuna görə Sənə mən deyirəm kürdəmir olduğuna görə Sənə mən demirəm kürdəmir olduğuna görə Çıxaram mənən səni ağlı gələn pillinlə Sönənən anlamasa belə qoyaram şilleylə Ataram tir vıraram ceyranı bir gülleylə Rəşad hələm hələm ölmür bəbir olduğuna görə Rəşad hələm hələm ölmür bəbir olduğuna görə Sənə mən danışmıram kürdəmir olduğuna görə Sən şəxsə ki öyrəndi müsəlman dilini Sənə məktəb kesiblər o alman dilini Pərviz yaxşı bilmir Azəri babaycan dilini Amerikadan qonaq gələn səfir ona görə Amerikadan qonaq gələn səfir ona görə Sənə danışmıram ram kürdəmir olduğuna Getirin, fıs xiyarlarının keyfi qoraq getir Ay mübariz, digi nəsəy bir ağ getir Hərdə pon qayf verib sifir olduğuna görə Bizə pon qayf verib sifir olduğuna görə Sənə mən deyirəm kürdəmir olduğuna görə Sənə mən deyirəm kürdəmir olduğuna görə Sağ olun, sağ olun